Hər vaxtınız xeyir Alidə, sizi və hörmətli tamaşaçılarımızı Kayseri'dən salamlayırıq. Azərbaycan, Türkiyə və Gürcüstanın hərbi sahədə üç tərəfli formatdakı əməkdaşlığı uğurla davam edir. Üç ölkənin müdafiə nazirlərinin görüşləri müntəzəm xarakter daşıyır və bu dəfəki 9-cu görüş Türkiyənin Kayseri şəhərində keçirilir. Azərbaycanın müdafiə naziri Zakir Həsənov, Türkiyənin müdafiə naziri Hulusi Akar və Gürcüstanın müdafiə naziri Cavanşir Burçuladze artıq onların arasında ki görüşler başlayıp görüşler hem iki tərəfli hem üç tərəfli formatta keçirilir. Bir qədər sonra isə hər üç nazirin iştirakı ilə mətbuat konferansı keçiriləcək. Görüşlərdə regional məsələlər, regional təhlükəsizlik və regional layihələrin təhlükəsizliyi məsələləri gündəlikdədir. Onu da qeyd edim ki, bu görüş ərəfəsində olduqca mühüm hadisə də baş verdi. Rusiyanın Ukrayna hücumundan sonra fevral ayından bu yana Kiyevin Borispil hava limanında qalan Türkiyə hərbi hava qüvvələrinə məxsus 2A400M tipli hərbi yük təyyarəsi dünən uzun sürən danışıqlardan sonra dünən artıq Kayseri şəhərinə öz bazalarına qayıtdılar və qeyd edim ki, Müdafiə Naziri Zakir Həsənov və Türkiyəli həmkarı Hulusi Akar artıq ekipajın həmin təyyarələrin ekipajlarıyla da görüşüblər. Görüşlər davam edir. Elə bu hadisələrin özü də nə qədər həssas bir dövrdə və bölgə üçün nə qədər böyük əhəmiyyət daşıdığına görüşün dəlalət edir. Biz Kayseri'deki məlumatları bir sonraki biletenlərdə ictimaiyyətimizə çatdırmağa çalışacağıq.